Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Hər birini salamlayıram. Bugün mən sizlər üçün Əlləzovun kitabından qiymət miqdar dəyər mövzusuna aid növbəti test tapşırıqlarını izah verəcəm. Ötən videomuzda 17-ci sualda qalmışdıq, 18-ci sualımıza baxaq. Çil toyuq gündə 3 gündə 2 yumurta, qara toyuq isə 5 günə 3 yumurta verir. Ay 30 gün hesab etsək, bu 2 toyuq 1 aya neçə yumurta verər? Deməli, çil toyuq və qara toyuqdan söhbət gedir. Deyir ki, çil toyuq 3 günə 2 yumurta verir. Qara toyuq isə 5 günə 3 yumurta verir. İndi bunlar deyir 30 günə nə qədər yumurta verərlər? Bizə nə soruşur? Çil toyuq 3 günə 2 yumurta verirsə, 30 günə zaman 10 dəfə artdığı üçün onda verdiyi yumurtanın sayı 10 dəfə artacaq. 2 idi, olacaq 20 yumurta. Yəni zamanla yumurtanın sayı düz mütənasibdir. Gün çoxaldıqca toyuq daha çox yumurta verəcək. Qara toyuq isə 5 günə 3 yumurta verirdi. Onda 30 günə nə qədər yumurta verəcək? Zaman 6 dəfə artır. Onda yumurtanın da sayı 6 dəfə artacaq. 3, 6 eləyir 18 yumurta. İndi bunlar 2 toyuq 1-ə bir gündə nə qədər? Daha doğrusu bir aydın nə qədər yumurta verəcək? 20 dənə çil toyuq, 18 dənə qara toyuq. Cəmləsək 30 üstəgələk 18. Bərabərdir 48. Düzgün cavabımız B variantı. Növbəti sualımıza baxaq. 19. 3 əsgər 3 saatdə 9 metr yer qazır. Həmin sürətlə 1 əsgər 1 saatdə neçə metr yer qazar? Yazaq. 3 əsgər 3 saatdə 9 metr yer qazır. Bəs 1 əsgər 1 saatdə nə qədər yer qazar? X metr. Buradan x-ı tapaq. Əvvəlcə yuxarıda biləni yazaq. Nədir? 9 metr. İndi baxaq. Əsgərin sayı 3 idi, olub 1. Əsgərin sayı 3 dəfə azaldı. Onda onların qazdığı yerdə 3 dəfə azalacaq. Çünki əsgərin sayı çox olsa, çox yer qazırlar. Əsgərin sayı az olsa, məlum etər ki, az yer qazacaq. Əsgərin sayı 3 idi, oldu 1, 3 dəfə azaldı. Deməli, onda olan qazdığı yerdə 3 dəfə azalacaq. 3 dəfə azalacaqsa, 9-u bölürük 3-ə. Əsgərin sayını qutardıq. İndi keçək zaman müddətinə. 3 saatda 9 metr yer qazırdı. Bəs 1 saat nə qədər yer qazacaq? Saat azaldı. Deməli, onların qazdığı yerdə azalacaq. 3 dəfə azaldı. Onda 3-ə bölürük yenə. Nə qədər edir? 9-u 3-ə böləndə düşür 3, 3-ü 3-ə böləndə düşür 1. Deməli, 1 əsgər 1 saatda 1 metr yer qazacaq. Doğru cavabımız B variantı. Növbəti sualımıza keçək. Avtomobil 500 km yola 600 litr benzin işlədərsə, 750 km yola neçə litr benzin işlədər? Yazaq. 500 km yola 60 litr benzin işlədir. Bəs 750 km yola nə qədər benzin işlədir? X litr. Maşın az məsafəyə az benzin işlədir, çox məsafəyə çox benzin işlədir. Yəni, düz mütənasib asılılıq var. Buradan X-i tapsaq, çarpaz vuracaq. Düz mütənasib asılılıq onda çarpaz vurur. X-in çarpazında 500-dür, yazırıq onu məxrəcə. Sürətdə də yazırıq 750 vurax 60. Baxın, bu 750-nin yanındakı 0, 60-ın yanındakı 0, 500-ün yanındakı 2-dən 0. Bunlar getdi. Nə qaldı yerdə? 75 vurax 6 bölünsün 5. 75-i də 5-ə bölünür, düşdü 15 dəfə. 15-i də 6-ya vururuq, eləyir 90. Yenə deyirəm, əgər ixtisar eləmək sizə çətin gəlirsə, onda bildiyimiz adi qaydını 750-ni 60-a vurun, bölün 500-ə.
amma ixtisarla çox rahatdır. Cavab elədi 90. Düzgün cavabımız 90 C variantı. Növbəti sualımız 21-ci sual. Aynur bir kitabı dəqiqədə 24 sətir oxumaqla 4 saat oxuyur. Pərviz bu kitabı 3 saat oxumaq istəyirsə, o dəqiqədə neçə sətir oxumalıdır? Deməli, kitabın sətirinin sayına baxaq. 24 dənə sətir oxuyur dəqiqədə və 4 saat oxuyur. Deməli, sətir 4 saat. Bəs 3 saatda nə qədər oxuyacaq? X. Buradan X-i tapsaq, zaman artdıqca daha çox oxuyacaq. Zaman azalsa daha az oxuyacaq. Yəni yox, burada tərsim tansıb asıllıq var. Çünki zaman artdıqca daha tez oxuyub qutara bilər. Zaman azalsa gec oxuyub qutaracaq. Bunların arasında tərs mütənasib asıllıq var. 24 sətir oxuyubsa 4 saatda. X saatda 3 sətir. 3 saatda X sətir daha doğrusu. Onda buradan X-i tapanda qarşı-qarşıya vuracağıq. 24-ü vururuq 4-ə. Eləyir 96. 96-nı da 3-ə bölürük, eləyir 32. Yəni, az müddət vaxt sərf olunanda kitabı gec vaxtda oxuyub qutarırsan. Çox müddət sərf eləyəndə kitabı az müddət oxuyub qutarırsan. Yəni, tərs mütənasib asıllıq var. Tərs mütənasib asıllıqda olanda qarşı-qarşıya vurulur. 24-4-ə vurulur, x-də 3-ə vurulur. Onda buradan x-i tapanda X-in qarşısındakı 3 yazılır məxrəcə, digərlərdə sürətdə. Cavab oldu 32. Növbəti sualımıza baxaq. 22-ci sual. 50 qəpik pula 45 dənə pozan düşür. 81 pozanı neçə qəpik almaq olar? Yazaq. Əli qəpik pula 45 pozan. X pula 81 pozan. Buradan X-i tapaq. X-in düşündü çarpaz vurduq. 45-di yazdıq məxrəcə. Sürətdə də qaldı. 81 vurulsun 50. İndi bu 50 ilə 45 5-i çəkləsək qalacaq burada. 9, burada qalacaq 10. 81 ilə 9-u ixtisar eləsək, burada olacaq 9. 9-u da vururuq 10-a, eləyir 90. Düzgün cavabımız D variantı. Keçək indi növbəti sualımıza. 23-cü sual. Aralarındakı məsafə 3 kilometr olan 2 məntəqədən sürətləri 90 kilometr bölək saat və 72 kilometr bölək saat olan iki maşın eyni zamanda qarşı-qarşıya yola düşdü. Bir dəqiqədən sonra bu maşınlar arasında məsafə nə qədər olar? Gəlin, bunun sxemini çəkək. İki dənə maşın qarşı-qarşıya gedir. Bunun sürəti olsun. Birinin sürəti V1 yazaq, birinin sürəti V2. T də bərabərdir 1 dəqiqə. Bunlar arasındakı məsafədə nə qədər idi? 3 kilometrdir. Aha, yazdıq. Maşınların birinin sürəti V1 bərabərdir 72 kilometr bölək saat.
Yani sürati v2 beraberdi. Kilometr bölünsün saat. 72 ve 90 bölüm. Şimdi bir dakikadan sonra diye bulansın mesafe ne kadar olur? Karşı karşıya harekette bunların süratleri toplanır. Maşınların süratleri evvelce. Toplayaq. Maşınların sürəti olacaq 72 üstə gələk 90 bərabərdir 162 maşınların sürətləri cəmi. İndi bunlar maşınların sürətlərini cəmlədik. Qaydamıza görə bunların sürətləri cəmini 162 kilometr bölək saat. Bir dəqiqə sonra deyir. Vururuq bir dəqiqəyə. Bunların görüşmə müddətini, hərəkətdə olma müddətini. Bir şey verirsiniz, burada kilometr bölünsün saatdir, amma burada zaman vahidi dəqiqədir. Ona görə burada çevirmə aparmaq lazımdır. Kilometr bölünsün saatdan metr bölünsün dəqiqə çevirmək lazımdır. Kilometr bölünsün saat. Bunu metr bölünsün dəqiqə çevirəndə kilometrin əvəzinə yazırıq 1000. Metr. Saatın əvəzinə yazırıq 60 dəqiqə. İndi 162 kilometr bölünsün saatı 1 dəqiqəyə vuranda nə olacaq? 162 vurulsun 1000 metr bölünsün 60 dəqiqə bırak 1 dəqiqə. İndi baxaq. Bax bu dəqiqə ilə bu dəqiqə ixtisar getdi. Yerinə qaldı 162-ni vururuq 1000-ə bölürük 60-a. Burada da 162-ni 1000-ə vuranda 162.000 162.000-i də 60-a böləndə eləyir 2700 metr. Deməli, bir dəqiqə sonra bunlar arasında 2700 metr məsafə olur. Ümumi məsafədə 3 kilometrdir. 3 kilometr məsafədən də çıxırıq. Bunların getdikləri ümumi yolun cəmi 2700 metri. Onda nə qədər məsafə qalacaq bunlar arasında? 3 kilometrimiz nə qədərdir? 3000 metr. 3000 metrdən də 2700 metrə çıxırıq. Cavab eləyir 300 metr. Düzdür, biraz çətin gələ bilər. Bu əslində sürət məsələlərinə aid bir sualdır. Sadəcə indi burada nədənsə buna aid də sual verilib. Deməli biz burada nə edirik? Maşınların əvvəlcə sürətlərini cəmlədik. V1-nə V2-ni qarşı-qarşıya hərəkətdə olduğu üçün sürətlərini cəmlədik. Ondan sonra onların yolda olduğu müddətə, yəni bir dəqiqəyə vurduq. Fikir veririz, burada kilometr bölünsün saatla idi maşınların sürəti. Amma burada zaman vahidi kimi dəqiqə vermişdi. Ona görə kilometr bölünsün saatda metr bölə dəqiqə keçdik biz. Onun üçün kilometri metrindən ifadə elədik, saatı dəqiqəni ifadə elədik. Kilometrin əvəzini yazdıq 1000 metr, saatin əvəzini yazdıq 60 dəqiqə. 162 kilometr bölünsün saat olduğu üçün 160-ı vurduq 1000-ə, 1000 metrə böldük 60 dəqiqəyə. Həmin bu sürət vahidini bu cür ifadə edəndən sonra burada dəqiqə ilə dəqiqə ixtisar getdi. Yerdə qaldı 162.000 metr bölünsün 60. 162.000 metri də 60-a böldük. Elədi 2700 metr. 2700 metr bunların bir dəqiqə müddətində getdikləri yolun cəmidir. Yəni nə qədər hərəkətdə olublar? 2700 metr cəmi yol gediblər. Ümumi onlar arasındakı məsafə əvvəlcə 3 kilometr idi. 2700 metr artıq bunlar məsafə qət eləyiblərsə, onlar arasında qalan məsafə olacaq 300 metr. 3 kilometrdən, yəni 3000 metrdən çıxdıq 2700 metri. Qaldı 300 metr.
Əziz müəllimlər, bununla da növbəti video dərsimizin sonuna gəldik. Bu video dərsdə də biz qiymət miqdar dəyər mövzusundakı növbəti sualların izahına baxdıq. Sağ olun, salamat qalın, növbəti video dərslərdə görüşənə qədər.